Başımızın bəlası bu qarın. Qarnımı necə yox eləyim? Qarnımdan necə qurtulum? Qarnımı necə əridim? Qarın piylərini əritmək üçün bu 5 vərdişi hər gün həyat tərzinizə çevirməlisiniz. Qarın piyi nə preslə, nə masajla getməyəcək. Ancaq bu 5 vərdiş o qarın piylərini əridə bilər. Birincisi, yemək ardıcıllığını dəyişmək lazımdır. Boşqabımızda birinci lifli tərəvəzləri, sonra zülalları, ən sonda isə karbohidratları yeməliyik. Karbohidratlar şəkərli qidalardır. Zülallar isə ət, yumurta, kəsmik, pendir və s. kimi məhsullardır. Lifli tərəvəzlər haqqında isə danışmağa düşünürəm ki, ehtiyac yoxdur. Tərəvəzlərin hamısı çiğ formada. İkincisi, hər yeməkdən 15 dəqiqə əvvəl bir böyük stəkan su içməlisiniz. $2. Üçüncüsü, axşam yeməyindən sonra qətiyyən oturmaq, uzanmaq, bunları həyatınızdan çıxardın. Bunun yerinə yüngül yürüyüşə çıxmalısınız. 15 dəqiqədən 35 dəqiqəyə qədər davam edən yüngül yürüyüşlər. Bu, qanınızda qlükozanın səviyyəsinin pik səviyyəyə çatmasına imkan verməyəcək. 4. Gecə saat 11-də mütləq yataqda olmaq lazımdır. Təbii ki, yatmaq üçün. Keyfiyyətli yuxu yağ yandırma prosesinin təməlində yer alan daşlardandır. 5-ci vərdişiniz, gün ərzində içdiyiniz suların içərisinə bir çubuq darçın atın. Darçın digər ədviyyatlara nisbətən daha neytraldır. Sizin mədənizi incitməyəcək. Lakin hüceyrələrin insulinə qarşı olan həssaslığını bərpa etməklə qan şəkərini nizamlayacaqdır. Amma ən vacibini unutmayın. Qarın piyləri ancaq kalori çatışmazlığında yanır. Yəni, əgər bədəninizə lazım olandan qat-qat çox qida qəbul eləsəz, bu dediyim vərdişlərin bir mənası yoxdur. Bu videonu itirməmək və bu videolardan daha çox görmək üçün kanalımı izləməyi, bu videonu kiməsə göndərməyi və bəyənməyi qətiyyən unutmayın. Gələn videolarda görüşərik.